olana boğ olarak yox olana qədər döyüşürük. Artıq bu həyatın faydasız yoxdadır. Yığmışız yanımıza vibesiz lordları. Amma Efraim gəlib vibe-ımızı xotdadır. Qələmimiz götümüzdə vəziyyətimizin adı hypesiz lomqadır. Keçmişik bura qədər saysız boğları. Mən ortalığa ayaq basandan bütün rapperlər writers boğdadır. Elə yatmışız ki ayıldan deyil burnunuza saçılan aşatır. Həyat pornodursa əlini qolunu bağlayıb qamçıla çaşanı acığa daşatır. Hamısı ama dəymir çünki hal-hazırda olduğum yer elə zirvədir ki tanrıya çatmaq üçün qaçıram aşağı. Bəli olduğum yer elə hündürdü ki mən dua edəndə məcburən əlimi açıram aşağı. Biznesin aldım qoz sattım qoz dartdım toz artıq doz afterflow. Gəldi beynimə zapisə pul düzətmək üçün ucuz qiymətə ruhumu ən dəli şeydana sattım bro. Vardı yox brother son həyat görsənir gözlərimə daha bulanıq slow. Eşidir qulağım zorla deyəsən ölməkdən başqa gələcəklə bağlı heç bir planım yoxdur. Fuck that. Girirəm qulağımın dəliyindən içindəki xeyirxalq düşüncələri əliyirəm. Fuck that. Beynivi gəmirirəm, öyrədirəm dəliliyi. Alter egonam içində məliyirəm. Fuck that. Bu boku dinləməyə məcbursan. Bu boku dinləməyə məcbursan. Bu boku dinləməyə məcbursan. Bu boku dinləməyə məcbursan. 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 Bu boku dinləməyə məcbursan. Bu boku dinləməyə məcbursan. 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 Atıram sözümü çəkinmədən. Olmasa da iri boyum, əlli kürəyim ya da ki ağır çəkibədən. Verslərimlə beynimin düz mərkəzində pislik etməyə adı şeytani toxumları əkirəm mən. Sifətivi qana boyayaraq meydivə atıram qaralıq küsədəki səkiyə və leşini verirsəndən iyrənirəm eyniylə anavı doğuzduran əkim qədər. Bu poxun savaşına girmişi məcbur ətrafda dözürəm rap fight. İçindəki götün adı Efraim. Sürətim gömü batır tek nine. Liriksim ötü baxır fake vibe. Bıvısız amasa artıq sizin əleyhivizə dönü baxır deadline. Onun lirikslərini oğradığım ki polislər əmin gecə Eminem ölü tapıb 8 mile'da. Burada hər şey cash adınadır. Onlar 5 attım atıb sonra hesabı qatır. Ortaya sıçdığın o sənət adlanan poxuda normal şey sanıb heys alır amı 2-5 manı xamız. Hələ də olduğu mühitdə ciddi olaraq rap janır sayılmır. Ölümdən qəfil gəlirəm çevirərəm həyatı və adın onlar Benjamin Button motherfuckers. Bu poxu dinləməyə məcbursan. Bu poxu dinləməyə məcbursan. Bu poxu dinləməyə məcbursan. Bu poxu dinləməyə məcbursan.